Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəhbəri Leyla Abdullayeva UNESCO-nun Bakıda keçirilən Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasında bəzi iştirakçılara Azərbaycan tərəfindən təhlükəsizlik zəmanətinin təmin edilməsi və müvafiq təşkilatı məsələlər barədə Real TV-yə danışdı. Bildiyiniz kimi hazırda paytaxtımızda UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası keçirilir. Qeyd eləmək istərdik ki, bu sessiyadan öncə ev sahibi qismində Azərbaycan və UNESCO arasında müvafiq saziş imzalanmışdır. Qeyd olunan sazişdə hər hansı istisna olmadan tədbirin bütün iştirakçılarının təhlükəsizlik zəmanəti ilə təmin edilməsi məsələsi də daxil olmaqla müvafiq təşkilati məsələlər öz əksini tapıb. Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasında iştirak etmək niyyətində olan və Azərbaycan tərəfindən müvafiq təhlükəsizlik zəmanətini əldə edən UNESCO-nun bütün iştirakçı dövlətləri tədbirdə iştiraklarını təmin ediblər. O ki, qaldı Ermənistan tərəfinin öz nümayəndələri üçün əlavə təhlükəsizlik zəmanəti tələb etməsi cəhətlərinə, bu, Azərbaycan tərəfindən yüksək səviyyədə təşkil edilən növbəti beynəlxalq tədbirdə iştirakdan yayınmaq məqsədi ilə Ermənistanın siyasi qərarından başqa bir şey deyildir. Əgər Ermənistan Xarici İşlər Nazirliyi hələ də Ümumdünya İrs Komitəsinin sessiyasının keçirilməsinin texniki qayda və proseduraları haqqında məlumatlı deyilsə, o zaman onlar yaxşı olardı ki, UNESCO katibliyinə müraciət edib bu tədbirlərin iştirakçılarına ümumi və universal zəmanətlərin verildiyini və ölkələrə ayrılıqda xüsusi qeyd şərtlərin təsbiq edilmədiyini öyrənsinlər. Bundan başqa Leyla Abdullayeva, Xarici İşlər Naziri Elmar Məmmədyarovun Perunun paytaxtı Lima şəhərinə işgüzar səfəri barədə açıqlama da verdi. Peru Respublikasının Xarici İşlər Nazirinin dəvəti əsasında Azərbaycan Respublikasının Xarici İşlər Naziri Elmar Məmmədyarovun rəhbərlik elədiyi nümayəndə heyəti Lima şəhərinə yola düşüb. İşgüzar səfəri çərçivəsində Nazir Elmar Məmmədyarov bu ilin 5-6 iyul tarixlərində Lima şəhərində keçiriləcək Sakit Okean Alyansına üzv ölkələrin, prezidentlərinin və müşahidəçi ölkələrin rəsmilərinin 14-cü zirvə görüşündə iştirak edəcək. Zirvə görüşü çərçivəsində təşkilatın müşahidəçi ölkələri üçün xüsusi işçi masanın təşkil olunması nəzərdə tutulub və burada üzv ölkələrlə müşahidəçi statusuna malik olan ölkələr arasında bir sıra sahələr üzrə əməkdaşlıq imkanlarının iki tərəfli və çox tərəfli əsaslarda inkişaf etdirilməsi, həmçinin ticarət əlaqələrinin gücləndirilməsi imkanlarının müzakirə edilməsi nəzərdə tutulur. Qeyd eləmək istərdik ki, Sakit Okean Alyansının zirvə görüşündə müşahidəçi ölkələri ilə yanaşı Asiya Sakit Okean İqtisadi Əməkdaşlığı, Avropa İttifaqı, ATƏT və Avrasiya İqtisadi Əməkdaşlıq Təşkilatları kimi nüfuzlu təşkilatların nümayəndələrinin iştirak edəcəyi gözlənilir.